Salam, əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizə doğranın pişirilməsi qaydasını çəkib göstərmək istəyirəm. Bunun üçün bizə göyərtilər lazım olacaq. Zövqə görə hansı göyərtini istəyirsinizsə götürə bilərsiniz. Mən yaşıl sarımsaq, şomu, keşniş, dağ keşnişi və kərəviz götürmüşəm. Kim necə istəyirsə, hansı göyərtini istəyirsə onu götürə bilər. Əvvəlcə göyərtilərimizi doğrayaq. Beləliklə göyərtilərimizi doğradıq. İndi isə qazanımıza 2 litr qatıq əlavə eləyirik və onu blenderdən keçiririk. Üzərinə 1 litrə yaxın su əlavə eləyib yenidən blenderi işə salırıq. 2 xörək qaşığı un əlavə eləyib yenidən blenderlə çalırıq. Bir yumurtanı əlavə eləyib yenidən bir qədər çalırıq. Qarışığımız hazırdır. Mən taxta qaşıqdan istifadə edirəm həmişə. Taxta qaşıqdan istifadə etdikdə doğğa çürümür. Və yarım stəkan yumru düyünü yumuşam. Suyun süzdükdən sonra əlavə edirik qazana. İndi isə doğğanı qaynamağa buraxırıq. Zəif xod olmamalıdır. Orta xodda bişməyə qoyuruq. Qaynadıqdan sonra göyərtiləri, noxudu əlavə edəcəyik. Zövqə görə duzumuzu da əlavə edəcəyik. Görürsünüzmü, doğğa artıq qaynadı. Düyülərimiz də qaynayıbdır. İndi zövqə görə duz əlavə edirəm. Əvvəlcədən qaynatdığım 1 stəkan qədərində noxudu əlavə edirəm. Və göyərtilərimizi əlavə edirəm. Göyərtini əlavə etdikdən sonra çox qarışdırmayın ki, doğğanın rəngi yaşıla çalmasın. Bir 5 dəqiqə qaynadıqdan sonra göyərtilərin tamı doğğaya keçdikdən sonra altını söndürəcəyik. Doğğamız hazırdır. Çox ətirli qoxusu var. İndi mən poşqaba çəkib sizə göstərəcəm. Buyurun, doğğamız hazırdır. Siz də bişirin, afiyətlə yiyin. Mən ən sonda quru nanə də əlavə eləyirəm. Kim istəsə əlavə etməyə də bilər. Nuş olsun, kanalıma abunə olmağı unutmayın.